Şuşa təkcə Şuşalılar üçün yox, bütün Azərbaycanlılar üçün, vətənini, millətini sevən hər bir vətəndaşımız üçün əziz bir şəhərdir, əziz bir torpaqdır, əziz bir qaladır, əziz bir abidədir. Heydər Əliyev. Şuşanın dağları başı dumanlı, qırmızı qoftanı yaşıl tumanlı, dərdindən ölməyə çoxdur gümanlı, dərdindən ölməyə çoxdur gümanlı. Ay qız bu nə qaş göz, bu nə tən, ölərəm dərdindən, onu bilin, danışmasan da balam barı gün. Sən də balam barı gül. 1982-ci ilin iyul ayının sonları, avqust ayının əvvəllərində Heydər Əliyevin Dağlıq Qarabağ Muxtar Vilayətinə, Şuşaya səfəri bir çox hadisələrlə yadda qalıb. Heydər Əliyev həmin günlərdə vilayət rəhbərliyi və yerli sakinlərlə görüşlər keçirib. Vaqif Poeziya Bayramında Xoşutbanı Natəvanın abidəsinin açılışında iştirak edib. Üzeyir Hacıbəyovun Xatirə Muzeyini ziyarət edib, Bəstəkarın Ev Muzeyində olarkən Heydər Əliyev Üzeyir Hacıbəyovun Xatirə Kompleksini yaratmağın vacibliyini vurgulayıb. Qeyd edib ki, kompleks Bəstəkarın yaşayıb yaradığı şəraiti dəqiq əks etdirməli, eyni zamanda onun yaradıcılığını, musiqi mədəniyyətini təbliğ edən mərkəzlərdən birinə çevrilməlidir. Şuşa şəhərinə daim xüsusi diqqət və qayğısı olan Heydər Əliyev şəhərin qədim mənzərələrinin saxlanılmasının, tariximizin qorunmasının zəruriliyini səfər zamanı xüsusilə qeyd edib. Dünyaya gözəl şairlər və musiqiçilər bəxş etmiş şəhərin, Şuşanın bütün gözəlliyini, özünə məxsus təkrarsız görkəmini qoruyub saxlamaq çox vacibdir. Elə etmək lazımdır ki, onun yeni tikintiləri qədim binalarla üzvü surətdə vəhdət yarasın, deyə Heydər Əliyev vurğulayıb. Bəli, Heydər Əliyev Şuşanın inkişafı, gələcəyi üçün çox işlər gördü. Şuşanı dünyaya tanıtmaq istədi. Yayda Qarabağın seyrinə çıxsan, yayda Qarabağın seyrinə çıxsan, Şuşada bir qonaq qalmasan olmur. Təəssüf ki, Heydər Əliyevdən sonra baş qaldıran millətçi şovinistlərin əlləri yenə də Qarabağ uzandı. Təəssüf ki, Heydər Əliyevdən sonraki respublika rəhbərləri bu əlləri kəsə bilmədilər. Millətçi təcavüzkarlar cilovlanmadı. Təəssüf ki, Mixail Qarabaçov başda olmaqla o zamanın Sovet rəhbərliyi SSRİ məkanında, xüsusən də Azərbaycanda, agresiv separatizmin inkişafına mümbit şərait yaratdılar. Bu şəraitdə özlərini itirən, çaşqınlıq içərisində qalan o zamanki Azərbaycan rəhbərləri Dağlıq Qarabağın şovini separatçı qüvvələri qarşısında siyasi acizlik göstərdilər. Nəticə isə faciəli oldu. Ermənistan silahlı qüvvələri tərəfindən Şuşa işğal olundu. Dünya yenidən erməni vandallığına şahidlik etdi.